Buna bak, bunu çıxmağına bak. Lobanitosdur da, Lobanitos. Çıxır, baxmır. Favorotnik deyilən şey yoxdur. Bu da belə, salam verir elə qaşa. Astanakları saxlayaq. Naushnikimiz telefondakı qoşulmur nəsə. Bluetooth-a qoşaq onu. Qırmızı da kişi, hara tələsirsən? Verin də arxaya. Gözdə də nə olub, qırmızıdır. Keçək sağa. Nə yaxşı, bax, şəhərdən gələn maşınlar, daha doğrusu şəhərdən gələn yolda xacdır şəhərdən gələn. Şəhərə gedən hələ ki, şükür Allaha boşdur. Deməli, bir nəfər izləyicim məndən istəyirdi ki, mən dənizi çəkim paylaşım. Dostum, dənizi çəkib paylaşacağım, soyuqdur. Yəni, dəniz havası deyil də özüm başa düşürsəm. Gedib ora yalandan 2 dəqiqə, 5 dəqiqə üşüməkdənsə heç mənası yoxdur. Yəni, o, biraz səbirli ol, bir havalar bir balaca düzəlsin, çox soyuqdur. Yəni, Bakı üçün 5 dərəcə, 6 dərəcə soyuq sayılır. O biri də izləyicim şəhəri istəyirdi ki, çəkim. Deməli, şəhəri çəkməyə başlayıram, bax, burdan, ağ şəhər. Əvvəl qara şəhəri. Burdan başlayacağım, düzdür, üzü 28-ə gedirəm evə. Mən oradan evə girəcəm də, oradan daha nə çəkəcəm. Amma ora qədər yəni çəkəcəm də. Bilmirəm, indi haranı bəyənsən, haranı çəkmək istəyirdin, haranı görmək istəyirdin. Bax da yəni, bura heç bilmirəm nədir. Buranı yalan deyərəm. Qabaqda amaydı, 2 nömrəli asan. Sonra bu, nəsə restorandır, daha da bilmirəm nə restorandır. Bax, bu TV-dir, bura şeydir, megafondur. Bax, bax, gözləmə deyə. Gözdə bir dəqiqə heç keçmədi, şey yandı. Amma bura asan xidmətdir, 2 nömrəli. Sonra hara deyim, üstünə gündən ol. Buralar, bu megafondur, Baku TV yanındakı bu göy bina şüşəli. Bu megafondur, arxası da. Bura yəqin yaşayışdır o arxası. Bu sol tərəf bulvardı, üzüm ora tərəf deyil. Amma gedəcəm, üzü şəhərə tərəf gedirəm. İndi qarşıma çıxanı çəkəcəm sırf sənin üçün dostum. Sən artıq 2-3 dəfə demirsən, düzdür, mənim videolarımın bir çoxu bu yollandır, bu yolla bağlıdır. Bax, bura kilit. Bunlar nə etdiklərini özləri bilmirlər. Burada ehtiyatlı olmaq lazımdır. Buralarda deməli kolon var idi. Jenski kolon, bir də detski kolon. Qadınlar üçün, bir də yetkinlik yaşına çatmayan uşaqlar üçün türmə var idi. Və burada sağda, o bir ara yandı, köçürtdülər onu. O qalmayıb artıq. İndi gəldik maraqlı anlara. Həmişəki kimi tıxaclara gəldik. Tıxaclara. İndi Bakın tıxacları da, şəhərin yəni tıxacları qurtarmır. Həmişə var. Həmişə də olub. Biz də yavaş-yavaş motosiklet olduğumuz üçün yavaş-yavaş gedik. Amma belə görürsünüz də motosikletin üstünlüyü. Şəhər yəni mərkəz nəzərdə tutulub. Belə deyək də. İşin gücün olmasa şəhərdə nə var? Yaşamağa dəyər, dəyər. Bax, yaşayırlar da bu sağda, solda. Bax, gör, bütün günü tıxac, bütün günü bax, belə siqnal səsi, hay-küy. Gəl, qaş, ətərsən, yorulmayasın. Gedik də, oradan aslında yeri yox deyə. Gedik biz də görək, harayla soxuruq özümüzü. Keçək görək, keç, qaş, keçsən. Aha. O motosikletin üstünlüyü görünür göz qabağında. Yaxşı ki, ara var, iş, sağ olsunlar. Yoxsa bəzilər deyir heç ara da saxlamır keçmək üçün. Gəl, nə oldu? Yəsən çatdırmayacaq bu svetoforanı görə. Siqnal, ver, otur siqnal üstündə. Nə mənası var, çatmayacaqsan aslında, özü cırmaqla deyil. Aslında çatmayacaqsınız. Aha, bundan yavaş keçək. Və bu da şəhər var, görmək istədiyiniz. Aha, buranı saxlayır. Yala, bu da görmək istədiyin şəhər. Burada binanı sökdülər, bu binanı tikdilər. Bu da muzeydir. Ya, sağ olsun, qayı saxladı ki, bura boşalsın. Aha, görək bizi buraxacaq. Geri. Aha. Biraz tez elə, biraz tez elə. Oo, yenə gəldi dirəndi. Yala dostum, bak gördüyü gibi şəhəri görmək istəyirdiniz. Şəhərdə nə var? Binalar qəşəyindir. Başqa sır da qabağın boşdur. Çəkməyəcək bir balaca ki. Keçək gedik. Elə bir canı çıxır. Güzgüdən ağzımın içinə baxır. Dişlərimiz adımı sayır. Keç, keç, sən yavaş-yavaş keç. Mən də sənə dalınca gəlim. Düz deyilsən, sağa keçmək lazımdır. Keç sağa, sağa keç, hə. Ay, son. Deyə ağla. Yolun ortasında razborka, buna bax. Buna bax, yolun ortasında razborka vaxtı deyil. Tıxac vaxtında özdə. Durub, sən öl qabağımı kəstin, bu da ona deyir, sən öl sən qabağımı kəstin. Düşün, qırın indi bir-birimizi, soxa-sox vaxtıdır, Bu ona deyir, o da ona deyir. Nə oldu?
Nəyə lazımdır? Mehribançılıq. Bax, bu şəhər, bu da şəhərdir. Bax, port bax budur. Baxın. Belə gözəldir, amma motosiklet sürürsən deyə diqqətin həmişə yolda olur. Yəni bu gözəllikləri görmək üçün gələk oturub çəkən kimsə aparsın da motosikletlə maşınla. Bura dönürsən 28 may küçəsi tərəfə. Buralar nisbətən ora baxanda boşluqdur. Bu Ədliyyə Nazirliyidir sağda, penitensiar xidmət. Ha, burada da yenə svetoforlar, tıxaclar və s. Keçdik. Va bu yol gedir sola, gedir üzü 28 may küçəsi tərəf. Və biz də burdan neyniyə? Biz belə eləyək. Biz keçək belə. Sürüb keçə bilmirik, amma əlimizlə keçirdə bilirik. Səhət salam. İndi qaldı maraqlı bir məkan. Ay, bu indi biz burdan necə keçək o kişi? Keçdik. Hə dostlar, heç nə, mən çatdım gəldiyim yerə.